Qaraqoyunlu qəhrəman şəhid kapitan Nurlan Hamletoğlu Mustafayevə həsr etdiyim şeir. Nurlan, vətən savaşında öz taqımıyla düşmənlə üzbəyüz qalıbdır Nurlan. Murovda uğurlu planlarıyla bütün mövqeləri alıbdır Nurlan. Dərindən öyrəndi hərb sənətini, hər kəsə bildirdi qətiyyətini, döyüşdə göstərib şücayətini, hayları təşvişə salıbdır Nurlan. Baxmadı borana, dumana, çənə, qanı ilə bağlandı doğma vətənə, Hadrut bölgəsində yağı düşmənə çox ağır zərbələr vurubdu Nurlan. Vuruşdu kənd bə kənd, şəhər bə şəhər, alındı Xocavənd, Hadrut, Kəlbəcər, hətta Füzulidən gəldi şad xəbər, Ohanyan səddini yarıbdı Nurlan. Zəfərlər qazandı hər döyüşündə, həmişə gedərdi taqımdan öndə, şəhid məqamına çatdığı gündə düşməndən haqq hesab sorubdu Nurlan. Düşməndən haqq hesab sorubdu Nurlan. Allah rəhmət eləsin, məkanı cənnət olsun, nur içində yatsın Qaraqoyunlu qəhrəmanım.